Axşamınız xeyir olsun. Bizim üçün Darxan televiziya tamaşaçıları. Yenə də yeni iş həftəsində biz başladıq bugün efirinə. Bugün müəllimlər günüdür. Əziz bir gündür. Bütün müəllimləri bugünkü gün münasibəti ilə səmimi qəlbdən təbrik edirəm. Adı Etibardır. Qoysam deyim, dünya rekordçusudur. Etibar Budağlı, Magnet Adam. Gəlsin görək tanış olaq. Qardaş, əlində nə var sənin? Kefin necədir? Etibar idi, daha doğrusu. Axşamınız xeyir olsun. Axşamınız xeyir. Bu maqnit məsələsi nə məsələdir? Maqnit məsələsi? Çəkir, yoxsa? 2014-cü ilin sonundan başladı. Aha, özünüzdə necə? Əsas ağır nömrələrimdən biri avtomobil çəkdiyimi deyilə Xəzər-Xəzər göstərmişdi. Aha, o vaxtlar. Bəli, həmişə minatlarım ki, bu Xəzər-Xəzər mənim... Mən sualarıma cavab verin qısa-qısa. Bu maqnit məsələsi necədir? Adamı çəkirsən yanıva, yoxsa dəmir çəkirsən, yoxsa nə? Maqnit məsələsi odur ki, bu bioenerjidir. Mənim insanlara şəfa verə bilirəm. Yəni, dünyada maqnit insan kimi tanınmışam. Yəni, hansısa da metal əşyanı yapışdırmaqla. Ha, onu deyil. Sualıma cavab verin deyirəm. Dəmir parçası çəkirsiniz. Bəli, bədənə yapışır. Keçin, əyləşin Azad müəllim yanında, amma adamın biraz ehtiyatlı olun. Bu, yəni, qardaş maqnit adamdır. Etibar, o qaşıqlar çəngələr üzərində olanda belə sirkələnsən düşməz? Sonda sirkələmişdir orada. Düşür, düşmür? Yox. Düşür. Bir də Zahur müəllim. Bəli. Məsələ belədir ki, insanda tər ola bilər, bu tərlə yapışır. Çox adamlarda belədir. Göstərirlər ki, maqrib insanım. Mən pikinə getməmişdən. Baba, deməli, çalışdığım məsələdə idman kompleksidir. Aha. Orada basen var. Basendə şimdim, hamam da orada sabunla, yunuluq durulmadan sonra daha dəqiq olur. İnsanın yəni, göz qarşısında hamı görür ki... Etibar müəllim, buna bax. Bəli. Yapışır. Bəli, bəli, yapışır. Nədir bu sadə şeydir? Sadə bir şeydir. Yapışır, dostlar. Görürsünüz, ağır da bunu etdi. Amma bunu belə etsəm düşəcək. Amma Etibar qardaşa düşmədi. Etibar, bunu nə vaxt hiss elədin ki, belə bir şey səndə var? Mən demək istəyirəm, xahiş edirəm. Yəni 5 il, 6 il, neçə il bundan öncə? 2011-ci ildə mən bundan məşğul. Necə? 2011-ci ildə. Necə hiss etdik ki, səndə bu əşyalar yapışır? Mən insanları müalicə etdim, enerjim var. Sonra qaşıqla gəldim, dünya rekordçusu oldum. Kim dedi sizə ki? Mən söylürəm ki, mən insanlara şəfa verirdim, enerjim vardı. Ay, ne enerji var, qardaş? İndi Etibar, qardaş. Sənin səhərdən tərifləyirik, sənin o, belə deyək, oyunlar var. Tamaşa edirik və indi sən o dəmir parçasını, 25 kilo dəmir parçasını sinəvə qoyacaqsan, hətta bizim prodüserlərdən birini oturduracaqsan orada. Görək necə olacaq, tamaşa edək, görək. Zahur qəlmə, sərməzdən necə, bugün gözəl bir gündür. Dümlərimə salam deməsən, yəni buradan əli boş qayıtmış olaram. Buyurun. Və onların da külünə dəymiş olaram. Mənə dərs deyən Kəsələr Orta Məktəbin bütün müəllimlərinə, başda Nərman müəllimə, müəllimlərin müəllimi olan Təhməz müəllimə, Məmbulu müəllimə, Vətən müəllimə, İldar müəllimə, bütün müəllimlərə hamısına salam söyləyirəm. Əleykəsalam. Buyurun, keçin. Gəlin, qırmızı köynək, gəl sən oturacaqsan. Aha, o yüngüldür, o yüngüldür ona görə. Siz hazırlayın, hazır olan kimi mənə deyim. Mən rektordan xahiş edəcəm, göstərsin. Mən bu iki təşəkkürlər sizə. Hazırsa, buyurun, siz yavaş-yavaş düzəldin. Buyurun. Maqnit adam, dünya rekordçusudur, qardaş. Hələ yapışdırdığına bir dən, qoy görəm necə yapışır, ona baxaq. Aha, oturandan sonra. Hələ otur, qardaş, yaxşı otur, deyir. Aha, hələ tər də deyir. Qoy hazır olana qədər siz bir az sonra görəcəksiniz həmin o görüntüləri. Qardaş bir az tərləyib, bəli, bəli. Hələ də alınmır, deyəsiniz, ha? Yaşdı bir az deyir. Bu, yəni, asad bir şey deyil. Çünki qardaş, belə deyək ki, əziyyətlə bunları edir. Bütün bunların hamısı canlı-canlı. Bunu biz, belə deyək, hörmətli tamaşaçılar çəkib də göstərə bilərik. Amma buna inanmaq adamın gəlmir. Amma canlı-canlı-canlı efirdə bunu ekran qarşısına gətirib göstərmək. Və Etibar qardaşın bir daha dünya rekordçusu olduğunu biz burada təsdiqləmək istəyirik. Biraz bədəni tərlidir ona görə.
bir yapışmır. İnşallah bütün bunların hamısını sizə canlı-canlı təqdim edəcəyik. Görək, bu alınacaq yoxsa etibar alınmasa. Gəl qardaş, sən də keç. Köməkçisi buradadır. Adınız necədir? Vüsal Pəhlivan. Qardaş, nədir? Problem nədir? Niyə? Gəlin görəm, bura biraz sizi dindirim. Nə problemdir, yapışmır. Xoş gəlmişsən sən də qardaş. Xoş gününüzə gələk. Əvvəla mən sizləri salamlayıram. Mən də bir pəhləvan olaraq həm yerlimiz gəlib, biz də bu gözəl verilişə təşrif buyurduk ki, kömək eləməyə. Mən də fürsətdən istifadə edib, zahar qardaşım. Necə? Sərinlənmək istəyir qardaş. Gəlin ki, siz kondisiyonun qabağına keçin onda. Fürsətdən istifadə edib, mən də bütün ustadlarımıza, müəllimlərimizə, ölənlər üzrə rəhmət, mənim ustadım Yaşar Pəhləvan, atam mərhum Pəhləvanı, mənim ustadım ona, mənim anam müəllimədir ki, 35 ilə yaxındır ki, onu da salamlayırıq, təbrik edirik. Mənim rəhmətli məktəb direktoru olub, babam məktəb direktoru olub, bütün ailəmiz hamısı müəllimlərdir. Bugün bütün Azərbaycan müəllimlərini təbrik edirəm öz adımdan. Mən qardaş çağırdım ki, problem nə problemidir, niyə? Problem biraz studiyamız isti olduğu üçün, yəqin ki, etibar qardaşımızın bədəni tərbiyib. İndi Allahın köməkliyinə ki, bunu bütün Azərbaycanı təmsil edib, bütün xarici ölkələrdə tərəvnüm edib göstərib. İnşallah, biraz sonra görəcəyik. Çox sağ ol qardaş, məlumat verdiyinə görə qısaramız var. Reklamlara biz keçid edək. Reklamlardan sonra Etibar Pəhlivanın həmin o nömrəsini, həmin o çıxışını bir yerdə tamaşa eləyəcəyik. Keçid edək reklamlara. Magnit adam. Bayaq mənim bütün fikirlərimi alt üst etdi. Dedim ki, bəs bu necə göstərib dünya səhnəsində, necə edib, indi nə edəcəyik? Maya ver, qardaş. Biraz uzaqdan dur. İndi bu çox uzaqdan yox, yaxından atacağım bunu. Yapışacaq sinəsinə. Bayaq. Nə qədər ataq, qardaş? Doğrudan yapışırmış.